Ermənilərin qədim Azərbaycan torpağı Qarabağın işğalına qarşı kör, kar, lal qalanların bugün sərgilədikləri duruş ikiyüzlülüydü. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan söyləyib. İşğalçılara səssiz qalan, vətənini qoruyanı isə suçlayanların sözünün bizim üçün heç bir dəyəri yoxdur. Azərbaycanlı qardaşlarımızın işğal altındakı ərazilərini azad etmə məsələlərində yanlarında olduğumuzu bir daha qeyd edirəm. Xüsusilə Minsk üçlüsü deyilən Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya 30 ildir bu problemi göz ardı edir. Bu səbəblə ateşkəs tələbləri yersizdir, deyə Prezident bildirib. Kafkasya her karış toprağına yeni çatışma potansiyelini bünyesinde barındıran bir kriz alanı olma vasfını sürdürüyor. Nitekim Dağlık Karabağ'ı işgal eden Ermenilerin Azerbaycan'a saldırısıyla başlayan çatışmalar bunun en somut örneğidir. Burada bir kez daha Azerbaycanlı kardeşlerimizin işgal altındaki topraklarını kurtarma ve vatanlarını koruma mücadelelerinde yanlarında olduğumuzu belirtmek istiyorum.